Salam İncilərin dəyərli tamaşaçıları, 2011-ci il, 2012-ci ilə əvəz olunsa da İncilərin əvəz olunmaz Xətay Estetik Klinikası Arasarayının sponsorluğu ilə izləyirsiniz. Möcüzə reallaşacaq. Seyrə və tökülmüş saçların PRP üsulu ilə əməliyyatsız və ağrısız bərpası ilk dəfə yalnız və yalnız Xətay Estetik Klinikasında mümkündür. Fikir eləyib düşmə dərdə, Xətayını seçənlərdə saç problem olmayacaq, keçəl insan qalmayacaq. Orxan və Ruhiyənin maraqlı tanışlıq hekayəsi yalnız eşk hekayəsində. Gəlinin hansı sözü bəyə xoş gəlmədi? Birazdan. Verilişimizin sponsorları gözəllik gözündə inamı artırı şuarı ilə Xətay Estetik Klinikası və ən gözəl günlərinizin ünvanı Ara Saraydır. Diqqət, diqqət! Bu xəbəri qaçırmayın. Belə ki, yanvar ayı ərzində Xətay Estetik Klinikasında bütün xidmətlərə 25-30% endirimlər var. Buyurun, sağlamlığınızın qayğısına düzgün ünvanda qalın. Xanımın imicini tanınan stilistlərdən biri dəyişəcək. Möhtəşəm, reklam işıq effektləri, komfortun mərhələsi, cazibədarlığın son nöqtəsi, unudulmaz aura təamları, popstarların ifası ilə, şəhərimizdə bənzəri olmayan Laser Skyner Show proqram, çəkilişlər Aura Studiyası tərəfindən analoqı olmayan Gvicam kameraları ilə həyata keçirilir. Evlənən cütlükləri sürprizlər gözləyir. Siz də ətrafınızı qısqandırmaq istəyirsiniz, elə isə Aura Sarayını seçin. Ötən ilin estetik klinikası seçilən Xətay Estetik Klinikasının 2012-ci ildə də yenilikləri az deyil. Gəlin birlikdə izləyək. Xətay Estetik Klinikasında hər bir avadanlıqla təchiz olunmuş müasir vertebrologiya şöbəsi fəaliyyət göstərir. Şöbədə qamət qüsurlarının, skaliozların, kifozların, osteoxondrozun müasir elmə əsaslanmış müalicəsi aparılır. Müasir zamanın böyük bir problemini çevrilmiş onurğa və ətraflarda olan ağrıların effektiv diagnostikası və müalicəsi vertebrologiya şöbəsində həyata keçirilir. Yaşlılarda və cavanlarda olan oynaq ağrılarını həm medikamentoz, həm də fizioterapevtik üsullarla müalicə edirlər. Əgər sizi onurğa xəstəlikləri narahat edirsə, ilk olaraq şöbənin fizioterapevti Samir Məşədiyev tərəfindən müalicə kursu keçir, daha sonra masajistlər Şəfa doktor və Fərdə xanım tərəfindən müalicəvi masaj olunur. Masajdan dərhal sonra müalicəni davam etdirmək üçün Elnarə və Lamiyə həkim tərəfindən traksiya prosedurundan keçmək lazımdır. Hər xəstəyə uyğun individual müalicə kursu təyin olunur. Şöbədə müalicə və diaqnostika standartları daha yüksək səviyyəyə qaldırılıb və bunların hamısı əhaliyə yeni endirimli qiymətlərlə təklif olunur. Xətay Estetik Klinikasının əsas məqsədi effektiv müalicə ilə birgə xəstələrlə münasibətdə şəffaflığı təmin etməkdir. İncilərin informasiya dəstəyi Kaspi qəzeti və Azadinform informasiya agentliyidir. Verilişin informasiya dəstəyi Kaspi qəzeti və Azadinform informasiya agentliyidir. Belə gözləmirdim. Tanışlıqlarının 100-cü gününü toyda qeyd edən cütlük qonaqları nə ilə təəccübləndirdi? Toyda bəylə gəlinin başına gələn olaylar az sonra. Qaçırmayın. Sevgilinizlə romantik görüş üçün yer axtarırsınız, o ünvan Bibi restoranıdır. İncilər şəhərimizin ən gözəl məkanları ilə sizi tanış etməyə davam edir. İndi təqdim edəcəyimiz restoranın adı qədər özü də bəyənilən və sevilən bir məkandır. İndi isə gəlin Bibi restoranına səyahət edək. Gözəlliyi, zəngin mətbəxi, sərfəli qiymətləri ilə hər kəsə heyran edən Bibi restoranı yeni ünvanda, yeni dizaynda xidmətinizə verildi. Rahatlıq və bənzərsiz mühit harmoniyası, ad günü, nişan və banketlər keçirmək üçün 50 və 100 nəfərlik zallar, milli və Avropa mətbəxinin ən ləziz yeməkləri, canlı musiqinin səsi və Bibi restoranının sizin üçün yaratdığı heyrətamiz dizayn və romantik aura sevginizi unudulmaz edəcək. Özünüz və hisslərinizlə baş-başa qalmaq, dərindən nəfəs alıb hisslərinizi bir neçə saatlıq ürək dostunuzla bölüşmək üçün rahat kabinələr. Bəli, biz hər kəsə uyğun bir gözəllik dünyası yaratdıq.
tibbi restoranım. Unudulmaz edir hər anım. Loğman Səyyad xanımın şəfalı otlarının faydasından siz də xəbərdar olun. Qalxan varı vəzin nevləri var. El arasında zob deyirlər. Düyün olur, zəhərli olur, çıstıq olur, kista olur, müəyyən şişlər zeyil kimi olur, çox düyünlü olur, zəhərli olur, az zəhərli, az düyünlü də olur. Döş altı şişlər olur, qoltuq altı şişlər olur, ya döşün üstündə mastopatiya deyirlər, boynun dalında bu şişlərin hamısını əritməyə biz söz veririk. Zobun əlamətləri, başı hərrənir, əsəb olur, ürək döyünür, baxırsan ki, təngi nəfəs olur, öz kisəsinin qatlaşmasını, qalınlaşmasını təmizləyirik. Öz kisəsində olan ləm belə olur, onu təmizləyirik. Dibində olur daş, iri daşlar olur, xırda daşlar olur, yaxud mənfəzində olur, boynunda olur. 100% daşın ərinməsi gedir, orada da sonra təmizlənir, bir də daş əmələ gəlir. Öddə qatlaşma olur, qalınlaşma olur. Ağzın acılığı olur, halsızlıq, kefsizlik, dilin üstündə var, dilin üstündə zəhər kimi göm-göy, ürək bulanır, başı hərrənir. Bu, öz kisəsinin əlamətləridir. Halsız, zeyitsiz, istəyir bir işdə o işi tutmağa qadir dök. Köp olur, qaz olur, mədədə ağrılar olur, mədədə həzmə getmir, böyümə olur, qaraciyarda xırda dənəli, iri dənəli. Qumlar kimi, duzlar kimi çöküntülər yığılır. Qaraciyərdə exnakok olur, qur. O exnakok qurdunu da biz tərtəmiz, təmizləyirik. El oradaca qırılır, orada da exnakok qurdu kisədə ölür. Böyrəklərdə daş olur, böyrəklərdə kista olur. O su yığımından barabar irin çirk olur. Qum olur, duz olur, böyrəklərdə büzüşmə olur, böyrəyin özünün kistası olur. Böyrəklərin hamısını biz təmizləyirik. Aparatdan çıxan kağızından barabar hər iki böyrəkdə. CD kisəsində hamısını, qumu, duzu, daşları təmizləyirik. 100% mən 18 ildir işləyirəm, hələ daşdan çətinlik çəkməmişəm. Bu daşların hamısını əridirəm, xırda daşlara, yumşaq daşlara 10 gün, 15 gün, 20 gündən artıq yox. Vaxt verirəm, iri daşlara da onun olur mərcan daşı, qəmbər daşı, yaxud da böyük daşlar olur. Onlara da vaxtı biraz uzaq verirəm, ancaq öd daşı, böyrək daşı, sidik kisəsinin daşı, daşlar orada bir dənə qalmır. Axırda da, harada daş əridirik, oruyu da təmizləyirik, daş əmələ gəlmir. Böyrəklərdə su yığımı, soyuqluq, hamısını, o həmən o daşla barabar təmizlənir. O daşla barabar da böyrəyin özünün funksiyası düzəlir. Asma bronxidin, farangit, traxima, boğulma, nəfəs ala bilmir, pləkən çıxa bilmir, yol yeriyə bilmir. Bu dərmənlərin vasitəsilə, bu dərmənlərin gücünlə mən ona 100% söz verirəm. Asma bronxidi, farangiti, boğazda olan səpkiləri hamısını təmizləyir. Mədə bağırsaqda şiş olur. Mədə bağırsaqda keçişməməzlik olur. Boğazından, borudan. Yaxud mədə altı vəzdən çətinliklər çəkirlər, mədədə xor olur, mədədə eroziya olur, yara olur, ya kastrit olur səpkilər. Bu yer adamı yağı görürsən ki, reumatizmanın boynun dalında, kürəyində, dizində, oynaqlarında ağrı olur, balaca şişlər olur. O şişlər soyuq dəymədən də şişir. O şişlərin görürsən ki, müəyyənləri tez çəkilir, müəyyənləri gec çəkilir. Saçın özünün vitaminimiz çatmır, 100% əridirik. 100% onu biz tökürük, duzlaşmanı, saçın tökülməsini nəvəmdir, ülviyə eləyir. Mənim xəstəliklərimin müəyyən hissəsini bu 3-4 ildir örgənir, ülviyə özü həkim kimi həmi də oxuyur. Axırıncı dəfə kağızda gətirir ki, orada daş yoxdur, şiş yoxdur, ya bronxit yoxdur, ya orada mədə bağırsaqda yara yoxdur. 100% da elədiyimiz müalicələrə biz garantiya veririk. Orxan və Ruhiyyənin maraqlı tanışlıq hekayəsi yalnız eşq hekayəsində gəlinin hansı sözü bəyə xoş gəlmədi? Birazdan. Geyim
Kimə görə qarşılayıb, ağla görə yola salırlar. Bu kəlmələr əbəs yerə işlənməyib. Geyim xanımların həyatını həm bəziyən, həm də ayrılmaz hissəsidir. Elə xanımlar var ki, əlinə düşən bütün pulu gözəl, dəbli geyimlərə, libaslara xərcləsə, heyfslənməz. Bax, ekskluziv, brend, dəbli, glamur libasların bir nömrəli ünvanı. Sahil Ticaret Mərkəzinin 2-ci mərtəbəsində 32-ci mağaza və 3-cü mərtəbəsində 129 nömrəli mağazalarda yerləşən Secret Fashion və Harry Modalar evi var. Gördüyünüz heyran edici libaslar dünyanın müxtəlif ölkələrindən gətirilmiş ən son yeni modellərdir. Gənc qızların stilinə uyğun geyimlər yalnız buradadır. Toy, nişan, ad günü, parti üçün libaslar, gecə geyimləri, kokteyl modellər daha çox üstünlük təşkil edir. Mağazada olan modellər Ankara, İstanbul, Hong Kong, Şanxay moda evlərində hazırlanır. Hal-hazırda mağazada yeni payız-qış kolleksiyasına hazırlıq gedir. Bu dəbdən geri qalmayın. Gəlin və arzuladığınız şık libasların cazibədar sahibəsi siz olun. Diqqət, diqqət, bu xəbəri qaçırmayın. Belə ki, yanvar ayı ərzində Xətay Estetik Klinikasında bütün xidmətlərə 25-30% endirimlər var. Buyurun, sağlamlığınızın qayğısına düzgün ünvanda qalın. Tanışlıqlarının 100-cü gününü toyda qeyd edən cütlük qonaqları nə ilə təəccübləndirdi? Toyda bəylə gəlinin başına gələn olaylar az sonra. Qaçırmayın. Həkim kosmetoloq Şahistə xanım və Həbbə xanım ən yeni kosmetoloji aparatlarla sizin xidmətinizdədir. Yeni ilin gəlişi münasibəti ilə Şahistə xanım və Həbbə xanımın sizə təklif etdiyi bütün kosmetoloji xidmətlərdən indirimlə yararlana bilərsiniz. Ən yeni, son texnoloji uğur sayılan lazer epilyasiya aparatı gücləndirilmiş soyutma sistemi sayəsində tam ağrısız, artıq tükləri yox edir. Prosedurdan sonra 100% sizə əmin edirik ki, heç bir ləkə iz qalmır. Bu aparatın köməyi ilə cov tüklərdən azad olmağın ən yaxşı vasitə olduğunu dedim. Hörmətli xanımlar, bizim gənclik salonunda lazer epilyasiyası da var. Bu lazer epilyasiyası başqa Aleksandriya diodlu lazerdən əsas fərqi ondan ibarətdir ki, onda soyutma sistemi və buradakı soyutma sistemi başqa lazer aparatlarından fərqli olaraq daha güclüdür və həmin o lazer epilyasiyasından istifadə etdikdə üzdə heç bir ləkə iz buraxmadan gözəl nəticələr əldə etmək olur. Hər zaman cavan qalmaq, gənc və təravətli dəriyə sahib olmaq istəyən xanımlar artıq yaxşı bilirlər ki, bu yalnız gənclik gözəllik salonunda mümkündür. Ən yeni prosedurlar və ən gigiyenik şəraitdə dəriyə qulluq deyiləndə ağla ilk həkim kosmetoloq Şahistə xanım gəlir. Şahistə xanım fotoepilyasiya vasitəsilə artıq və cov tüklərdən sizi bir dəfəlik xilas edəcək. Sözü gedən fotoepilyasiya aparatının ən üstün cəhəti isə başlıq hissəsinin enli və diapazonlu olmasıdır. Siz bu aparat vasitəsilə bədəninizin qol, ayaq nahiyəsində bir dəfəyə və tez zamanda cov tükləri yox edə bilərsiniz. Gördüyünüz bu xanımda bir neçə seans gəlir. İkinci, üçüncü seansdan sonra demək olar ki, qara cod tüklərdən tamamilə azad olmuşdu. Bu cod xoşa gəlməz, arzu olunmaz tüklərdən azad olmaq üçün bizə müraciət eləsinlər. Tatuajlı xanımların nəzərinə, əgər tatuaj forması ürəyinizcə deyilsə və sildirmək istəyirsinizsə, heç düşünmədən həkim kosmetoloq Şahistə xanıma üz tutun. Öz qaşından əlavə üstündə qaş biraz hündür eləmişdik. Yəni, sonra o qaşı bəyənmədi. Yəni, formanı dəyişmək məqsədi ilə üstündəkini pozmuşuq. Demək, burada pozulan tamamilə artıq o rəng yoxdur. Burada bir nöqtə kimi qalmışdı. Onu da bu seansda pozduq və ümumiyyətlə xanımlarımız bilsinlər ki, bizdə çox gözəl bir aparat. Tatuajın silinməsi, heç bir iz çapaq qoymadan bu proseduranı həyata keçirdirik. Həmçinin gənclik salonunda kişilər də bədəninin müxtəlif yerlərində olan tatunu silmək istəsələr, Cavidan ən son tatu silmə aparatının köməyi ilə ağrısız, çapıq iz qoymadan tatunu siləcək. Bir neçə seansa tamamilə tatudan azad olmaq mümkündür. Əziz bəylərimiz və xanımlarımız, əgər nə vaxtsa etdiyiniz tatuları bəyənməyib sildirmək istəyirsinizsə, mütləq gənclik salonuna müraciət edin.
Gənclik Gözəlliyi Salonunun digər həkim kosmetoloqu Həbbə xanım üzünüzdə olan ən kiçik sızanağı, təravətsiz və məsaməli dərinizi kompleks şəkildə təmizləyəcək. Çox geniş yayılmış üz dərisində gənəni müalicə etməklə xanımları gözəlliyə qovuşdurur. Bizdə olan səhvləri götürmək üçün ən çox dəridə problemlər gənə ilə bağlıdır. Gənə ilə bağlı olan üzdə səhvlər yaranır. Bu səhvləri bizim salonda biz onu asanlıqla bir neçə müddətə aradan götürə bilirik. Bundan başqa göz ətrafında, o bir hissədə, bir də alında olan bu qırışları, mimik qırışları aradan götürmək üçün ən sərfəli üsullardan biri botoks üsuludur. Botoks üsulu vasitəsilə bütün xanımlarımız göz ətrafındakı, alındakı qırışları qısa müddətə aradan götürə bilərlər. Qaş arasındakı babı kəskiləri, alın ətrafındakı uzunsuğu qırışları aradan götürmək üçün deməli, müəyyən nöqtələr var. Həmin o nöqtələrə biz həmin maddələri yeritməklə xanımlarda yaxşı nəticəni qısa müddətə biz əldə edə bilirik. Buyurun, bizə müraciət edin. Yanılmarsınız. Gənclik Gözəlliyi Salonunda həmçinin kosmetoloji kurslar keçirilir. Tələbələr kursu bitirdikdən sonra sertifikat verilir və işlə təmin olunur. Burada kosmetoloji aparatların həm kredit yolu ilə, həm də münasib qiymətlərlə nəqd satışı həyata keçirilir. Tanışlıqlarının 100-cü gününü toyda qeyd edən cütlük qonaqları nə ilə təəccübləndirdi? Toyda bəylə gəlinin başına gələn olaylar az sonra. Qaçırmayın. Xanımın imici necə dəyişəcək? Xanım hansı imicdə olacaq? Trend gəlinlik butikində olan gəlinliklər heç bir yerdə yoxdur. Zəriflik nişanəsinin ünvanı Trend gəlinlik butikidir. Trend gəlinliyi butikinin əsas məqsədi müştərilərin məmnun qalmasıdır. Burada paltarların təmizliyinə tam riayət olunur. Belə ki, eyni gəlinliklər 3 dəfədən artıq kirayəyə verilmir. Hər kəs özəl toy günündə ekskluziv və seçilən gəlinliklər geyinmək istəyər. Arzularınızın ünvanı Trend gəlinliklər butikidir. Alone, I hate being on my own, and everyone can see that I really fell, and I'm going through it. Gəlinliyə aid olan bütün aksesuarları pulsuz əldə edə bilərsiniz. Burada xına yaxdı nişan mərasimləri üçün bir-birindən gözəl ziyafət libasları və xına paltarları var. Əgər siz gəlinliyinizi trenddən seçsəz, saç düzümü və vizajı da 30% endirimlə etdirə bilərsiniz. Somebody's me. That somebody's me. How did we go wrong? It was so good and now it's gone. And I pray at night. Trenddə olan nişan üçün hər növ şirinlər Türkiyədən gətirilir. Trend gəlinlikdə hər kəsin zövqünə görə xonçalar bəzədilir. Müştərilərə ən yüksək səviyyədə qulluq olunur. Trend gəlinliklərin əsas devizi müştəri məmnuniyyətidir. Ən gözəl yeni 2012-ci ilin modelləri olan 3 gəlinlikləri təqdim edən modelin saç düzümünü peşəkar stilist Ruslan, makyajını isə vizajist rəssam Ramilə xanım edib. That someday you will see that somebody's me. Oh yeah. You will always be in my life, even if I'm not in your life, 'cause you're in my memory. You, when you remember me. Trend gəlini, xoşbəxt gələcəyə bizimlə. Xanımın imicini tanınan stilistlərdən biri dəyişəcək. İncilərin sponsoru olan Ara Sarayı sizin və yaxınlarınızın yolunu gözləyir.
nağıllarla gerçeğin vəhdəti, əsl romantik auranın yaşandığı, min bir sevincin tək ünvanı olan Aura Sarayı Peşəkar kollektivi ilə sizlərin yolunu səbirsizliklə gözləyir. Tayı bərabəri olmayan, yenicə təmirdən çıxmış möhtəşəm Aura Sarayı, toy, nişan, ad günü və digər banketlərinizi təntənəli şəkildə qeyd etməyiniz üçün füsunkar zallarını sizlərin xidmətinə təqdim edir. Müştərilərə yüksək səviyyədə xidməti, peşəkarlığı və keyfiyyəti özünə ən müqəddəs amal bilən Aura Sarayının hər zalının özünə xas mətbəxi və kebabxanası mövcuddur. Bu əsrarəngiz məkanın ana mətbəxi sarayın xaricindədir və yeməklər lift vasitəsilə süfrələrə təqdim olunur. Avropa standartlarına cavab verən möhtəşəm Aura Sarayının mətbəxi Türkiyə və İtaliyadan gətirilmiş ən yeni təchizatlarla təmin olunub. Ləzzətindən doymayacağınız, təkrar dadmaq üçün can atacağınız ləziz təamlar, süfrələrin fərqli dizaynı, müxtəlif və fərqli işıq effektləri ilə toyunuz dillər əzbəri olacaq. Füsunkar sarayın kollektivi müştərilərinə sevincli anlar yaşatmaqla yanaşı, onların sağlamlığının da qayğısına qalır. Belə ki, bu saray gigiyenik qaydalara riayət etməyi özünə borc bilir. Bu da saraya daha təmiz, baxımlı görünüş qatır və müştərilərin etibarını qazanır. Unutmayın ki, möhtəşəm, ən geniş Aura Sarayını seçərək siz ən doğru addımı atmış olacaqsınız. Orxan və Ruhiyyənin maraqlı tanışlıq hekayəsi yalnız eşk hekayəsində. Gəlinin hansı sözü bəyə xoş gəlmədi? Birazdan. Yem Nəsil Tibb Mərkəzində qurd xəstəliklərinə bir dəfəlik son qoyulur. Qurd xəstəlikləri niyə geniş yayılıb? Bu xəstəlikdən necə qorunmaq olar? Bu sualları Yeni Nəsil Klinikasının peşəkar və təcrübəli baş həkimi Abdullayeva Qətibə xanım cavablandırdı. Parazitar xəstəliklər dedikdə həm qurdlar, həm göbələklər nəzərdə tutulur. Qurdlar həm uşaqlarda, həm böyüklərdə olur. Qurd xəstəliklərinin əlamətləri baş ağrıları, baş gicəllənmə, ümumi zəiflik, ağızda pis qoxunun olması, diş qıcanma, öymə, qusma, uşaqlar ya böyüklər qurdla yoluxduqda yemək belə istəmirlər. Qarında tutancı şəkilində, tutma şəkilində göbək ətrafında olan ağrılar, uzun müddətli baş verən öskürəklər, tərləmə, dırnaqların qırılması, çox uşaqlara aid ki, dırnaqlarını yeyirlər, dəridə müxtəlif səpkilər əmələ gəlir. Qaşınma olur, qurd xəstəliklərinin əlamətidir. İmedis vasitəsilə orqanizmdə olan 260-dan artıq qurd növü 15-20 dəqiqə ərzində tamamilə müəyyən edilir. Bu çox qısa müddətdə və ağrısız xəstəyə böyük ya uşaq olduğu heç bir ağırlaşma vermədən aparılır. Aparat vasitəsilə də müalicə olunur. Bizim klinikamızda bu kompleks şəkildə aparılır. BRT vasitəsilə qurdların əks dalğaları göndərilir, öldürülür. Orqanizmdə olan immun sistem aşağı olduğu üçün azonoterapiya vasitəsilə ümumi müqaviməti qaldırılır, orqanizm zərərli toksinlərdən təmizlənilir, hidrokolonoterapiya vasitəsilə bağırsaqda qalmış, ölmüş qurd süfrələri qurdlar və onların süfrələri azad edilir. Hidrokolonoterapiya vasitəsilə nəinki qurdlar, eyni zamanda bağırsaq xəstəlikləri, mədə-bağırsaq sistemində olan müxtəlif xəstəliklər zamanı, orqanizmin ümumi şlaklardan təmizləmə, köp, qəbildik olduğu hallarda terapev həkimlərinin və başqa həkimlərin hansı xəstəliklərə aid təyinatı olarsa, bu yerinə yetirilir. Təcrübəli biorezonans terapevt Gülnarə Şərifovanın dediklərini diqqətlə dinləyin. Qurdlar yaşadıkları orqanlarında iltablaşma, xoralar, eroziyalar, iltabi proseslər yaradır. Hətta həmən xəstələr
tam sağalandan sonra da hemen yerlerde çapıklar əmələ gəlir. Yeni nesil klinikasında qurdun müayinəsi və müalicəsi kompleks şəklində yerinə yetirilir. Burada demək azonoterapiyadan, gerodoterapiyadan, hidrokolonterapiyadan mütləq istifadə olunmalıdır. Əziz tamaşaçılar və valideynlər, uşaqlarınızda ağız suyudur, diş qıcamadır, orqanizmdə olan ləkələrdir, səpkilərdir. Belə bir şeylərlə rastlaşsanız bilin ki, bu hamısı qurd əlamətləridir. Buyurub gələ bilərsiniz yeni nesil klinikasına. Verilişimizin sponsorları gözəllik özündə inamı artırır şüarı ilə Xətay Estetik Klinikası və ən gözəl günlərinizin ünvanı Ağrı Saraydır. Belə gözləmirdim. Tanışlıqlarının 100-cü günlü toyda qeyd edən cütlük qonaqları nə ilə təəccübləndirdi? Toyda bəylə gəlinin başına gələn olaylar az sonra. Qaçırmayın. Şəhərin ən əzəmətli və möhtəşəm tikillərindən biri olan yeni təmirdən çıxmış Oğuzxan Şadlıq Sarayı huzurunuzda. Oğuzxan Şadlıq Sarayı toy mərasiminizin unudulmaz keçəcəyini tam əminliklə vəd edir. Siz bu sarayda toyunuzu hər kəsdən fərqli və orijinal şəkildə qeyd edəcəksiniz. Geniş və ecazkar zalları, analoqu olmayan müxtəlif işıq effektləri qarşısında siz də ofsunlanacaqsınız. Süfrəsini müxtəlif çeşidli naz nemətlərlə bəzəyən Oğuzxan Şadlıq Sarayı qonaqlara əvəz olunmaz Avropa və Şərq mətbəxinin ən ləziz yeməklərini təqdim edir. Bu sarayda hər kəsin ağız dadına uyğun, növbə-növ, müxtəlif çeşiddə yeməklər ilə süfrələrini bəzəyərək müştərilərinin məmnuniyyəti üçün əlindən gələni əsirgəmir. Masanın möhtəşəm dizaynı və təamların ləzizliyi saraya təşrif buyurmuş qonaqların qarşısında başınızı uca edir. Yüksək keyfiyyət, peşəkar kollektiv, münasib qiymətlər və fərqli dizaynı, gözəlliyi ilə şəhərin digər saraylarından seçilən bu saray, toy mərasimini keçirən cütlükləri inanılmaz güzəşlər və sürprizlərlə sevindirəcək. Zövqləri oxşayan, könülləri ram edən Oğuzxan Şadlıq Sarayı toy, nişan, ad günü və digər banketlər üçün şou zallarını müştərilərin xidmətinə təqdim edir. Siz də bu sarayın romantik aurası, canlı musiqisi, şou proqramları qarşısında məst olacaqsınız. Populyar ulduzların şousunu izləmək istəyənlər Oğuzxan Şadlıq Sarayına təşrif buyursunlar. Siz bu sarayda rəngarəng gözəlliyi duyacaq, milli ənənələrin əfsanəvi mühitinə yollanacaqsınız. Oğuzxan xoşbəxt cütlüklərin arzularının reallaşdığı yeganə məkandır. Bu unudulmaz günü Oğuzxanda qeyd edən bəy və gəlinə müxtəlif hədiyyələr də təqdim olunur. Sarayın füsünkar görünüşü, tavanda olan klassik yazarların unudulmaz kəlamları qarşısında valeh olacaqsınız. Oğuzxanda toy elə, şad günün düşsün dilə. Həkim kosmetoloq Təranə xanım qırışlarla bağlı xanımlarımıza dəyərli məsləhətlər verdi. Gözünüz bizdə olsun. Həkim kosmetoloq Təranə xanım sizin düzgün seçiminiz olacaq. Hər bir xanımın arzusudur ki, dərisi gözəl və sağlam olsun. Yeniyetmə yaşlarında qarmonal dəyişikliklərin səbəbindən baş verən normal sayılan səpkilər vaxtında müalicə olunmadıqda artıq onlara müxtəlif infeksiyalar qoşulur və onlar artıq gənclik sızanaqlarına, irinli sızanaqlara çevrilirlər. Hal-hazırda çox yayılmış olan Demodex adlı, yəni gənənin dəridə qoyduğu izlər dəridə çapıqlar şəklində, üzdə çox pis görünən qızartılar şəklində özünü büruzə verir və onun müalicəsi get-gedə çətinləşir. Gənclərimizin immunitetini qaldırmaq və onların üzlərini daxildən və xaricdən müalicə etmək lazımdır. Gənclərimiz heç də ürəklərini sıxmasınlar. Onların üzlərində olan çapıqları da hal-hazırda müalicə etmək mümkündür. Çünki hal-hazırda peelinglərin vaxtıdır. Artıq bir neçə seans peeling prosedurlarından sonra və mezoterapiya üsullarından və digər üsullardan istifadə edərək dərini müalicə etmək, tam sağaltmaq mümkündür. Estetik təbabətin ən son nailiyyətlərindən biri olan mezoterapiya üsulu tipi kosmetologiyanın ən deməli geniş yayılmış prosedurlarından biri sayılır. Mezoterapiyanı hərə bir üsulla edir. Lakin ən gözəl üsul isə mən deyərdim ki, əl üsuludur. Əl üsulu ilə mezoterapiyanı deməli edərkən onu sadəcə olaraq dərini yaxşıca keyləşdirmək ki, xanımlarımız
ağrı hissiyatından qorxmasınlar. Mezoterapevtik preparatların düzgün seçilməsidir. Ən gözəl, keyfiyyətli olan Alman, Fransız, İspan preparatlarından istifadə edir və onların keyfiyyətinə güvənirik. Xanımımızın üz dərisi yaşına uyğundur, çox gözəldir, sağlamdır. Lakin buna baxmayaraq, xanımın dərisinin vaxtından qabaq qocalmasının qarşısını almaqdan ötürü profilaktik olaraq mezoterapiya üsulundan istifadə edərək xanımın dərisini kokteyllarla zənginləşdirirəm. Xanımlarımızın çoxu lazımsız tüklərdən azad olmaq istəyir. Təranə xanım, kosmetoloji kabinetində fotoepilyasiya ilə sizi bir neçə prosedura lazımsız tüklərdən tam azad edəcək. Bütün kosmetoloji proseduralar, yəni fotoepilyasiya, mezoterapiya, botoks, səpkili dərilərin müalicəsi, ləkələrin müalicəsi, arıqlama proqramları, saç mezası, mezoterapiyası və s. bütün proseduralar vardır və bütün proseduralara biz endirimlər qoymuşuq. Buyurub müraciət edə bilərlər, xidmətlərimizdən yararlana bilərlər. Yeni kadrlara, cavan kadrlara çox ehtiyac olduğundan bizdə tələbə kursları təşkil olunmuşdur və bütün aparatların, kosmetoloji avadanlıqların satışları da bizdə mövcuddur. Buyurun, yararlanın. Əgər siz də üzünüzün hər zaman təravətli, gözəl, hamar olmasını istəyirsinizsə, o zaman Azərbaycan Dövlət Neft Akademiyası ilə üzbəüz yerləşən Madam Erlana Gözəli Salonunda həkim kosmetoloq Təranə xanıma mütləq baş çəkin. Diqqət, diqqət! Bu xəbəri qaçırmayın. Belə ki, yanvar ayı ərzində Xətay Estetik Klinikasında bütün xidmətlərə 25-30% endirimlər var. Buyurun, sağlamlığınızın qayğısına düzgün ünvanda qalın. Yeni Arzular Gül Salonu Azərbaycanda olan ən operativ gül salonlarından biridir. Yeni Arzular Salonu nəinki gül kataloqunda olan güllərin, həm də istənilən gül kompozisiyalarının hazırlanmasını həyata keçirir. Bu salonda istənilən məhsullar mütəxəssislər tərəfindən hazırlanır və həmin məhsullara zəmanət verilir. Yeni Arzular Gül Salonu 24 saat fasiləsiz sizə xidmət etməkdə məmnundur. Əgər istədiyiniz güllər və ya gül kompozisiyaları kataloqda yoxdursa, Yeni Arzular Gül Salonunun peşəkar kollektivi tezliklə müştərinin istədiyi şəkildə həmin gülləri hazırlayır. Bundan başqa salonda oyuncaqlar, aksesuarlar, ev üçün istənilən bitkilər, dekorativ güllər və digər gül kompozisiyaları mövcuddur. Yeni Arzular Gül Salonu yalnız gül kompozisiyalarının hazırlanması ilə deyil, həm də bir çox aşağıdakı xidmətləri həyata keçirir. Şadlıq saraylarının, banketlərin bəzədilməsi, toy avtomobillərinin bəzədilməsi, gül buketlərinin, gəlin buketlərinin hazırlanması, istənilən növ səbətdə kompozisiyaların, şüşə qabda kompozisiyaların hazırlanması, güllərlə adların yazılışı, ürək şəklində kompozisiyaların hazırlanması, meyvəli buketlərin, ekibanların, əkillərin hazırlanması, hər növ dibçə güllərin təşkili, ən müxtəlif hədiyələr, kəpənəklər, sevdiklərinizə, yaxınlarınıza ən gözəl hədiyə güldür, çiçəkdir. Ən münasib qiymətlərlə möhtəşəm gül çələngini yalnız Yeni Arzular sizə təqdim edir. Yeni Arzular sizin və sevdiklərinizin arzularını çin edir. Çiçək ən gözəl, ən səmimi, ən bahalı hədiyədir. Əminik ki, siz də belə düşünürsünüz. Elə isə sevdiklərinizə çiçək bəxş edin. Toy və özəl gününüzü gül çiçəyə qərq edin ki, qurduğunuz ailə həyatı və ömrünüz də çiçəklər kimi saf, ətirli, təravətli olsun. Heç rahat buraxmır məni arzular, arzuya çatdırır yeni arzular.
İncilər hələ də model axtarışındadır. Əziz xanımlarımız, əgər siz də incilərdə model kimi özünüzü sınamaq istəyirsinizsə, bunun üçün 050-245-8555 nömrəsinə zəng edin və ya e-mail adresa fotoşəkil qısa məlumat göndərməyiniz kifayətdir. Xanımın imici necə dəyişəcək? Xanım hansı imicdə olacaq? Verilişimizin sponsorları Gözəllik Özündə İnamı Artırır şüarı ilə Xətay Estetik Klinikası və Ən Gözəl Günlərinizin ünvanı Ara Saraydır. Tanışlıqlarının 100-cü gününü toyda qeyd edən cütlük qonaqları nə ilə təəccübləndirdi? Toyda bəylə gəlinin başına gələn olaylar az sonra. Qaçırmayın. Xanımlarımız kompleks şəkildə gözəlləşmək üçün yalnız Zebonun peşəkarlarını etibar edə bilərlər. Xanımların incəliyinə incəlik qatan, şəhərimizin sayılıb seçilən Debon Beauty Estetik Mərkəzindən yeni ildə də yeni xəbərlərimiz var. Debon Beauty Estetik Mərkəzində ən peşəkar, tanınan, məşhur ulduzlarla çalışan stilist vizajistlər xanımları cazibədar etməyə hər zaman hazırdılar. Bir çox populyar ulduzlarla, tele aparıcılarla çalışan profesional stilist Gülə xanımın əl işinə söz ola bilməz. O, hər bir xanımın ürəyindən keçəni duyur və ən gözəl şəkildə təqdim edir. Gülə xanım bu dəfə ən dəbli 2012-ci il gəlinlərinin arzuladığı klasik üslubda gəlinli saç düzümü yığdı. Sadəlik gözəlliyidir kəlmələrinin təsdiqi Gülə xanımın yığdığı saç düzümündə özünü biruzə verdi. Sadəliyi tamamlayan vizajist Vinyara bəzək verdiyi xanımı əsl şahzadələrə bənzətdi. İşini ustalıqla görən vizajist Vinyaranın əl işlərinin füsunkarlığı ilə xanım yalnız cazibədar ola bilər. Stilist vizajist balaşı axtaranlar Debon Beauty Estetik Mərkəzinə yollana bilərlər. Yeni ilin gəlişi münasibəti ilə Balaş 2 yeni gəlinli saç düzümü təqdim etdi. Yeni ilin gəlinləri bu yığımları gördükdən sonra onlar da bu cür düzümə üstünlük verəcəklər. Balaşın ilk işi Şərq xanımlarının gözəlliyini biruzə verən bir düzümdür. Bu gəlinli saç düzümü avantqard üslubdadır və qeyri-adi aksesuarın parıltısı göz qamaşdırır. İkinci saç düzümündə də stilist vizajist Balaş qeyri-adiliyə üstünlük verib. Buruqları tam şəkildə yığan Balaş fərqli və orijinal aksesuarla saç düzümünü tamamlayıb. Vizajları da saç düzümlərinə uyğun edən Balaşın bu işlərini görəndən sonra inanırıq ki, gəlin olmağa hazırlaşan hər xanımın gözünü və könlünü oxşayacaq. Debon Beauty Estetik Mərkəzin digər peşəkar stilist vizajisti Səkinə xanımla tanış olaq. Daha doğrusu, onun ziyafət üslubda yığdığı saç düzümü ilə. 10 barmağında 10 məharət olan Səkinə xanım zərif saç düzümünə əlavə etdiyi aksesuarla xanımın gözəlliyini daha da qabartdı. Vizajın sirlərini bilən Səkinə xanım rəngahəngindən çox gözəl istifadə etdi. Həmçinin bu düzümü toy gününüzdə də yığdıra bilərsiniz. Nəticə isə göz qabağındadır. Debon Beauty Estetik Mərkəzində gözəlləşmək və cavan qalmaq üçün hər növ xidmətlər var. Bunlaraq da gələn verilişimizdə unutmayın ki, Debon xanımların xəyallarının gerçəkləşdiyi yeganə məkandır. Tanışlıqlarının 100-cü gününü toyda qeyd edən cütlük qonaqları nə ilə təəccübləndirdi? Toyda bəylə gəlinin başına gələn olaylar az sonra. Qaçırmayın.
Xətai Estetik Klinikasının bütün həkimləri peşəkar, sözünü deyən mütəxəssislərdir. Türkiyədən dəvət olunmuş Xətai Estetik Klinikasında çalışan saç həkimi mütəxəssisi Orhan Güllü saç həkimi ilə bağlı ona ünvanladığımız sualları cavablandırdı. Tanınmış insanlar yoxsa adi insanlar daha çox saç əkdirir? Adi insanlar daha çox müraciət edirlər saç həkimisinə. Müğənnilər də ediyor ama müğənnilər genelde veya sanatçılar genelde bu işi saklı tutmayı istiyorlar. Xətai Estetik Klinikasına gələn zaman onların sizə verdiyi ilk sual nə olur? İlk sualları nedir? Saç həkimi ağrılı mıdır? Ekilən saçlar tökülür mü? İstediği uygulamayı yaptırabilir mi gibi suallar oluyor. Keyfiyyat bakımından daha yaxşıdır. Həm yüksək sayıda saç nakledilir və ağrı sayısı da ən az səviyyədədir, hatta yoxdur. Saç həkimi mütəxəssisi Orhan Güllü iğnəyə, əməliyyata fobiyası olan insanlardan danışdı. Bu cür xəstələri sakitləşdirmək üçün nə edirsiniz? Sakitləşdirici ilaçlar var, iğnələr yapılır, sedatif etkili ilaçlar dediğimiz ilaçlar verilir. Hasta yapılan iğneyi veya işlem esnasında hiçbirini hatırlamayabilir veya hissetmez. O anda hasta ameliyat esnasında televizyon izler, sohbet, muhabbet ortamı olur, danışırız karşılıklı, yemek molası olur, çay içebilir ameliyat esnasında. Saç əkdirdikdən sonra normal həyata, iş rejiminə qayıtmaq üçün neçə gün tələb olunur? İlk 3 gün başına su vurmuyorlar, yani başlarını yıkamıyorlar. 3. gündən sonra özel bir şampun ve losyon yardımıyla bizim tarif ettiğimiz şekilde başlarını yumaları gerekiyor her gün. Günde bir defa veya iki defa yıkamaları gerekiyor. Biz de bunu nasıl yapılması gerektiğini onlara öğretiyoruz burada. Çünkü çok yüngül bir yıkama yapılması lazım. Ovalama, gaşıma yapılmaması lazım. Çok nazik hareketlerle saçlarını yıkıyorlar ilk 5 gün. Ondan sonra daha rahat bir vaziyette yıkayabiliyorlar. Biz de onları öğretmek için ilk yıkamalarını hem biz kontrol etmiş oluyoruz hastalarımıza hem de ilk yıkamaları nasıl yapmaları gerektiğini öğretmiş oluyoruz hastalarımıza. Bir hafta 10 gün içerisinde de çapıklar, yaraların hamısı sağlamış olur. Bir 10 gün içerisinde günlük yaşantısına dönebilir. Daha doğrusu ertesi gün de işlerinin başına dönebilir ama 1-2 gün evde istirahat edip o vaziyette çıkmaları hoş değil. Ama hani göz kabağında olmayan insanlar kepka takıp çöle çıkıp işlerinin başına dönebiliyorlar. Həkim Orhan Güllü sonda üzünü tamaşaçılara tutup müraciət etməyi unutmadı. Korkulu rüyanız olan keçerlikten siz de artık bıktıysanız ve kurtulmak istiyorsanız Xətai Klinikasında gönül rahatlığıyla gelip saç ektirebilirsiniz. Ekilen her bir saç teline zamanet vermekteyiz. Kesinlikle 100% dökülmez. Hanımın imicini tanınan stilistlerden biri değişecek. Orxan və Ruhiyyənin maraqlı tanışlıq hekayəsi yalnız eşk hekayəsində gəlinin hansı sözü bəyə xoş gəlmədi? Birazdan. İlin salonu seçilən Astudio Gözəllik Salonu biz zəncilər adından ürəkdən təbrik edirik və hər bir stilistə, vizajistə bol-bol şanslar arz edirik. Xanımların sevimli stilist vizajisti Aygün toya hazırlaşan xanımlar üçün yeni saç düzümü nümayiş etdirdi. Özü gözəl, baxışı gözəl bu xanıma yaraşan bu saç düzümündə həm məsumluq, saflıq, həm də cazibə var. Əgər siz də toyunuzda seçilmək istəyirsinizsə, Şərq xanımına yaraşan bu düzümə üstünlük verin. Təbii gözəlliyinizi qoruyan Fransanın keyfiyyətli telekleri kosmetik məhsulları Aygünün hər zaman yanındadır. Çünki o, xanımların qəlbinə gedən yolun sirrini yaxşı bilir. İncəliklərə varan, xanımların nazını çəkən stilist vizajist Günay modelin füsünkar görünməsi üçün əlindən gələni əsirgəmədi. Bu gəlinlik saç düzümü çoxlarını valeh edəcək. Vizaj edən zaman vizajist Günay böyük həzz alır. Xüsusilə makyaj edərkən Tilikler kosmetik məhsullarından istifadə edirsə. Təbii düyüdən hazırlanan bu məhsullar dərini təravətləndirir və daha da baxımlı edir. Olsun be güzelim olsun aşkın sağ solu belli olmaz. Ben aklımı senle bozdum hiç kimseyle işim olmaz. Stilist vizajist Pamenin saç kəsimlərinə də söz ola bilməz. Bu dəfə Pamen usta gənc xanımların daha çox üstünlük verdiyi emo stilində saç kəsimi nümayiş etdirdi. Bu üslub bir çox gənclərin ruhuna oxşayan saç formasıdır. Əgər siz də bu cür saç kəsimlərinə üstünlük verirsinizsə, o zaman təcrübəli stilist Pamenin əllərinə və qayçısına güvənə bilərsiniz.
Moskvada və Ukraynada təhsil almış təcrübəli həkim kosmetoloq Şalalə xanım bu dəfə mezoterapiyadan danışdı. 20-25-30 yaşlarında 3-4 prosedura ilə, yəni üzdə olan hər hansı bir problemi aradan qaldırmaq mümkün idisə, yəni yaş keçdikdən sonra hələ 5-6 proseduralar götürmək lazımdır. Regenerasiya prosesi sürətlənsin. İtaliya, İspanya, İsrail, hətta Kanada istehsalı olan mezoterapevtik dərman preparatları, kimyəvi pilinglər, üzə qulluq, profesional üzə qulluq vasitələri vardır ki, bunların köməyi ilə üzdə yaranan problemləri vaxtında həll etmək mümkündür. Mezoterapiya özü bir kompleks müalicədir. Kimyəvi pilingdən, aparatı vasitəsilə təmizləndikdən sonra mütləq 2-3 dəfə mezoterapiya olunanda, əsasən bu hialuron tərkibli mezoterapiyadan istifadə olunduqda, dəri daha tez özünə gəlir, dəridə çapıq toxumaların əmələ gəlməsinin qarşısını alır, iltihab prosesi daha tez sorulur. 45 yaşlı xanımda əgər 3%-də, 3.5%-də hialuron turşusundan istifadə edilirsə xanımın üzü üçün, gənc yaşlı xanımlarda 1.5-2%-lik hialuron turşusundan istifadə edirik. Saç dökülmələrində çox gözəl effekt verən üsuldan istifadə olunur ki, bir neçə seansdan sonra saç dökülməsinin qarşısı alınır. Boyunda əmələ gəlmiş vaxtından əvvəl və yaxud elə vaxtında yaranan qırışların qarşısını almaq üçün əl dərisinə qulluq vasitəsi kimi mezoterapiyada dərmanlar vardır ki, bunlardan mütəmadi istifadə etdikdən sonra dəri bərpa olunur, yəni əvvəlki elastikliyi özünə qayıdır. Astudio gözəllik salonu, gözəllik aşiqləri seçir onu. Tanışlıqlarının 100-cü gününü toyda qeyd edən cütlük qonaqları nə ilə təəccübləndirdi? Toyda bəylə gəlinin başına gələn olaylar az sonra. Qaçırmayın. Sənə yaraşa rubrikasında rəssam, stilist, vizajist Nərmin xanım bizə müraciət edən xanımımızın imicini dəyişdi. Gəlin görə xanımımızın xoşuna gəldi. In a while, maybe you remember where we met on the beach when you showed me the way. İncilərin sizə nə yarışa rubrikasında yenidən xoş gördük sizləri. Bu dəfə bizə müraciət edən xanımın imicini tanınan stilistlərdən biri peşəkar stilist Nərmin xanım dəyişəcək. Gəl Nərmin xanım özündən soruşaq görə xanımın imicini necə dəyişəcək, xanım hansı imicdə olacaq, ümumiyyətlə xanımın hansı imic formasını daha çox yaraşdırır Nərmin xanım. Xanımlarımıza salamlayıram buradan. Klassika ilə rockun qarışığı bir obraz istəyirəm, metalika belə. Böyle sərt üslubunda, yəni istəyirəm bəziyim. Və indi hörüklər çox aktualdır. Belə bir maraqlı saç düzümü seçdim. Mən Ligər xanımıza yaraşacaq və üz quruluşuna uyğun seçdim bu saç düzümünü. Əlavə saçlardan istifadə etdi. Buna görə makyajdan sonra inşallah iş tamamlanacaq. Geyimlə bir yerdə xanımlarımız və siz qiymət verərsiniz. Bizə müraciət edən xanım, Həlimə xanım artıq demək olar ki, saç düzümü hazırdır. İndi isə makyaja keçirik. Gəlin Nərmin xanım özündən soruşaq görə makyajı hansı formada olacaqdır? Xanıma yaraşacaq mı? Özü ümumiyyətlə seçibmi hansı formada makyaj olunacaq? İndi fikrimi dəyişdim ki, gözlərinin qara göz kölgələrindən istifadə edəcəm və xanımın dəri rəngini bir ton, bəlkə də iki ton tündləşdirəcəm. Show me now. Feel it now. Na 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 yeah. Na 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 oh. Quiero oír los besos de tus labios y sentir junto a ti como tu propio camino. Na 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 na. Həlimə xanımın imicini dəyişdirib stilist Nərmin xanım çox yaxından kömək elədi. Digər soruşaq görə xanım ümumiyyətlə imicindən razıdır yoxsa yox? Razıyam, tam razıyam. Süper. Gözlədiyiniz kimi oldu yoxsa ki belə gözləmirdim?
Süper alındı. İşinizden razı kaldınız. Ürəyinizcə oldu. Xanımın imicin dəyişməsi yox. Mən bəyənirəm öz işimi. İndi isə gəlin biz tanınmış stilist Anar Atakişiyevin fikirlərini alaq. Görək o xanımın imicindən ümumiyyətlə razıdırmı, bəyəndimi, bəyənmədimi. Buna bağlı fikirlərini alaq. Bəli, bəyəndim. Əvvəlki görünüşünə nisbətən çox gözəl 180 dərəcə dəyişirildim. Əvvəl görsənizdə sadə, incə bir xanım və indi çox belə sırf necə deyimsə rock üslubda olan 2012-nin dəbi olan məsəl üçün çiyinində belə müəyyən bir aksesuarlar. Çox bəyəndim. Heç bir abartılmış şəkli yoxdur. Hər şey çox gözəldi. Makiyaj da çox gözəldi. Qızın özü də çox gözəldi. Nərmin xanım sevir adətən dəyişmək insanları 180 dərəcə ayaqqabıdan tutmuş aksesuarlara kimi hər şey dəyişdi. Mən hardasa bəlkə də saçlarını daha çox səliqəsiz edərdim. O həmin örüyü bir əsər. Amma səliqəli də çox gözəl görsənir. Hər iki variantda da çox gözəl görsənər bilər. Əsas odur ki, xanımımız özünü rahat hiss eləyir. Elə insan var, imicini dəyişirsən, özünü diskomfort hiss eləyir. Çünki bu o deyil. Amma bu xanımımız özünü çox gözəl hiss eləyir. Deyir ki, yəni sırf mən özümü tapdım. Süper dəyişir. 2012-ci ildə hamıya gözəl sima, gözəl imic və gözəl necə deyim, günlər arzulayıram. Mənə gəlir ki, mən işimi tamamladım. İnşallah həvalə edirəm xanımlarımıza. Sizə də Nərmin xanımın təşəkkür edirəm. İncə verişim bütün kollektivdən öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Siz də imicinizin dəyişməsini istəyirsinizsə, onda mütləq və mütləq İncilər verişinin sizə nə yaşar rubrikasına müraciət edin. Eşq hekayəsi rubrikasında ən maraqlı toyları təkrar olaraq yenidən izləyin. Əgər siz də toylarınızın ən maraqlı məqamlarını bizimlə bölüşmək istəyirsinizsə, 050 245 85 55 nömrəsinə zəng edin. Verilişinin eşq hekayəsi rubrikasına maraq günü-gündən artır. Bizə müraciət edənlərin sayı heç də az deyil. Bu həftə bəy kürsüsündə Orxan, gəlin kürsüsündə isə Ruhiyyə əyləşdi. Onu da vurğulayaq ki, bu xoşbəxt cütlük qələm əhlindəndir. Ən xoş günlərində onlardan sevgi etiraflarını eşitmək üçün incilərin mikrofonunu uzatdıq. Yəqin tamaşaçılara da maraqlıdır. Orxan və Ruhiyyə harda, necə tanış olublar? Bəs görəsən ilk olaraq sevgisini kim etiraf edib? Gəlin onların dilindən eşidək. Biz elə demək olar ki, çəkişdə tanış olmuşuq. Tələbələrin iş proseslərini çəkmək üçün getmişdik. Mən qəzetdə işlədiyim üçün qəzetdən getmişdim. Ruhiyyə xanım da televiziyadan gəlmişdi. Biz hər ikimiz orada gördük. İş danışdığımız oradan başladı. İlk etiraf Orxandan gəldi. Özdə danışdığımız günün ilk gecəsi. Fikrimiz ciddiləşdi. Tam 100 gün tamamında bugün bizim toyumuzdur. Həyəcandan bilməyəm, xoşbəxtəyəm, yoxsa nəyəm. Amma bilirəm ki, arzuladığım gündür. Yəqin ki, xoşbəxt işi bugündən bir yerdəyik. Allah bizi başa can versin. Allah bütün subaylara qismət eləsin. Çox çox xoşbəxt olun və mən səni çox istəyirəm, bilirsən. İnşallah bundan sonra da bir yerdə birgə qocalarsınız. Allah xoşbəxt eləsin sizi inşallah. Və bu Xəzər TV kamerasına biz təşəkkürümüzü bildiririk və İncilər verilişində Müşahabat xanımı tezliklə də gözləyəcəklər. İnşallah. We'll be right back.
Toy həm də bu xoş günə təşrif buyuran qonaqların, dost və qohumların maraqlı rəqsləri ilə yadda qaldı. Toyun əsas özəlliyi estrada müğənniləri ilə xanəndələrin eyni səhnəni bölüşərək müasir musiqi ilə muğamlarımız arasında bağlılığı nümayiş etdirmələri oldu. Qohum əqrəba ilə yanaşı özlərinə ev yiyəsi hesab edən sənətçilərin axın etdiyi toy gecə yarısına qədər davam etdi. Orxan və Ruhiyyə artıq arzularına çatdılar. Bizdən yalnız onlara xoşbəxt olun demək qalır. Hər iki evladıma, həm Ruhiyyə xanıma, həm Orxana xoşbəxtlik arzulayıram. Dünya durduqca onlar xoşbəxt olsunlar, oğlunu qızı olsunlar, qoşa qarısınlar. Oğlumla Ruhiyyəni təbrik edirəm, onlara xoşbəxtlik arzulayıram. Dünyada nə arzular varsa Allah ona çatdırsın. Qız atasıyam. Hər bir atanın borcudur ki, evladı boya başa çatdırıb onu ailə qurmasını arzulayıram. Bugünkü həyəcanı mən bütün valideynlərə arzulayıram. Toy bütün analar balalarına fəxr edilsin. Onlara xoşbəxtlik arzulayıram. Həyatda nə arzuları var onlara yedirsin. Oğullu qızlı olsunlar. Özü kimi balaları da, yoldaşı da ağıllı olsun. Bir-birinin sözü bir-birinin boğazından geçsin. Əgər siz şad gününüzü eşq hekayəsində görmək istəyirsinizsə, 050-245-8555 nömrəsini zəng etməyiniz kifayətdir. Sonda təşəkkürüm saç düzümə vizajıma görə Astudiyanın ən peşəkar ustalarından biri olan Günay xanıma dərin minnətdarlığımı bildirirəm. Və aksesuarlarıma görə isə Sahil Ticarət Mərkəzinin 2-ci və 1-ci mərtəbəsində yerləşən qadın dünyasına, xüsusən Gülə xanıma təşəkkürümü bildirirəm. Xətai City Klinikası Ara Sarayının sponsorluğu ilə bizdən bu qədər. İnciləri gələn həftə izləməyi unutmayın. Hələlik.